Ucuzdan almışdım baba. Ucuzdan almışdım, hə. Yaxınlar. Bax, mən sizə bir dənə söz deyim indi, gözlə. Bir dənə söz deyim. Qoy bir dənə bunu ağzıma qoyun. Deməli sən, indi bu dəqiqə mən evimi görsən, qorxarsan. Onun suyunu iç də. Gürcüxan gəliyir. Onu deyirəm suyunu iç, dağıtı stolu şeyin üstünə, qabının içərisinə. Bizim bu dəqiqə tutmamız it günündədir. Qablarımız yaman gündə. Pastellər yığışmayıb. Heç nə. Bir dənə dönənləri, uşaqları məktəb paltarlarını yudum hamısını. Всё. Gəlmişik hamımız qədurxuma. Mənim üçün qazın üstünün təmiz olmağı, xalacın təmiz olmağı vacib deyil. Hər çəkin özünün dəyərləri var. Baxın. Təcrübə dadına baxmarsan. Bilirdiniz ki, dünənləri 14 fevral idi. Dünən mama zəng elədi ki, bəs sənin üçün xoruz kəsmişik papanla bir yerdə. Onu gəlib apara bilərsən. Papan kəsib, mən təmizləmişəm. Gəlib onu aparırsan. Dedim, sabaha qalsın. Dedi, yox, elə bugün istəyirsən, gəl apar. Bilmirəm, əslində mama dedi ki, bunu mən sənə, sən həyat toyuğu axtarırdın, ona görə biz sənə veririk. Amma mən onlara demişdim ki, yaxşı həyat toyuğu hara satırlarsa, mən alım da ondan. Mama gəlin varı da çox azdır, yəni bir iki dənə də satılmır. Elə belə də arada pay göndərirlər, o heç. Nəysə, 14 fevralda bunu immünlu mənə xoruz kəsib göndərmələr mənə biz qəribə gəldi. Düşünürəm ki, bəlkə də düşünüblər ki, indi qızımızın da evli də deyil, həyatında da heç kim yoxdur, hədiyyə yalanı yoxdur. Heç olmasa bizə oradan xoruz kəsək göndərək. Bilmirəm, indi deyiblər ki, yəni bütün dünyadakı xoruzlar, erkəklər, kişilər sənin qulun kölündür. Belə bir mesaj vermək istəyirlər. Ya sadəcə həqiqətən də mənə dadlı bir ət vermək istəyirlər, o bilmirəm, yəni onu mən. Yəni özləri dedi ki, sən həyat toyuğu axtarırdın deyəndə biz sənə bunu verdik. Belə. Bunu isə mənə tomatın üstünə yağ tökməyi bir qızdan görmüşəm. Bunu sınayacam görək xarab olurmu, olmurmu? Xoruzun yarısını doğradım, atdım marazilkaya. Onu sabahda ya birisi gündə filan çığırtma yiyəcəm. Bunu isə soğuz elədim. Kartoşkası biraz çox oldu. Baxacaqsınız sizə videoda. Tutuzdura bilmədim, yəni eybi yoxdur. Sonra əti məncə ləzzətli olacaq. Çünki ən azından broilerdən daha yaxşı olacaq. Kartoşka isə evdə az idi, 2 dənə qalmışdı. İncisi göndərdim, getdi marketdən aldı, gətirdi. İncinin 11 yaşı olacaq bu illəri. Ancaq hələ də mənim gözümdə uşaqdır. Onu mən bir yerə göndərəndə gələndən sonra öpürəm, qucaqlayıram. Fidana amma elə yox. Fidana daha belə ciddi yanaşıram, nəinki inciyə. Belə. Bu yeməyin mukbangını isə növbəti videoda paylaşacağam. Yəqin ki, sabah paylaşaram. İzləmədə qalın. Dadı necə oldu, necə çıxdı, mukbangda deyəcəm sizə. Kartoşkaları özüm seçməmişdim, elə də qəşəng deyildi. Amma da neçivo. Belə. Rayonda yaşayan tək bir ananın 130 manatlıq bazarlığın görüşü hal-hazırda. Bazarlığa Fidanla getmişdim. Fidan mənim böyük qızımdır. Əslində tək gedəndə daha yaxşı olur. Sadəcə sıxılmayan deyə Fidanı özümlə aparmışdım. Bu dəfə marketdə fərqli şirniyyatlar vardı, ev şirniyyatları var, onlardan aldıq. Və ətdən başqa demək olar ki, hər şeyi aldım. Evdə hər şey bitmişdi. Əti və toyuq ətin və mal ətini isə sabahlar gedib almağı planlaşdırıram. Kartosoğanı da buradan aldım əslində. Az aldım da yəni. Amma mən hansı ay ki kartosoğanı az alıram, o ay çox çətinlik çəkirəm. Amma yağı böyük aldım. Həmin deyəsən Slabadan yağıdır da böyük, bəli. Bir də ilk dəfə avokado aldım. Avokado yeyəcəm. Bəli, artıq oliqarx bir həyat yaşamağa başlayıram yavaş-yavaş. Zarafatlıyıram. Marketdə sadəcə vardı, yumşaq idi deyə aldım. Bizdə Hacıqabulda mən dəydiyim hər marketdə avokado olmur. Hə, Slabadan o böyük yağını 1,7 litrdir deyəsən, 2 litrə yox, 2,7 litrdir. Onu mən bir ay yaxın işlədirəm. Tomatı isə salafana qoyub marazilkaya atıram və onu deməli orada uzun aylar işlədirəm.
Varım idi, piraşki bişirdim keçən dəfə, orada sos elədik, bitdi. Hə, həmçinin burada marketdə kefir də vardı, özümə kefir də aldım. Onu da deyim sizə. Yəni getdiyimiz market çox sərfəlidir, içərisində hər şey var. Məncə içində ət olmaya, kalbasa, sosiska az ola, bir dənə manqal üstü aldıq. Halal nemətin. Bir dənə də deməli Krakovskasını aldıq. Orada gördüyünüz saç şampunuzu İnci üçün almışdım. İnci də mənim balaca qızımdır. Mən İnci demiş ki, mama şirinin alma, yəni qəşəngin alma, mən də onu işlətməyə qıya bilmirəm. Amma təəssüf ki, mən yenə də balacasının şirinini aldım. Yenə də deyir ki, yenə də sən demə adam, mən bunu necə saçımı yağacam. Əslində evdə başqa şampunlar var, sadəcə saçım uzundur. Saç yağımız da bitib, bombata var, mən ondan işlədirəm, Trendyoldan aldığım mavi. O çox qəşəngdir, o bitib, yəni sifariş verib o gələnə qədər. Hələ ki, dedim bundan istifadə elə. Uzun saçları bombata çox yaxşı təsirləyir. Çəməndən sonra saçın ucuna vurursan, saçın ucun yağlandırmır, əksinə nəmləndirir. Evdə Azərçayın paket çaylarından vardı. Həmçinin dedim, dəmləmə çayı da alım, bir də görürsün beynimə doğru çay dəmləyirəm. Kərə yağı isə prezident aldım bu dəfə. Möcüzəni isə halva çalmağı planlayırıq. Filanın könlünə halva düşüb, onun üçün aldım. Bu isə Holland pendiridir. Uşaqlara evdə tost düzəldirəm, tavada eləyirəm. Belə. Sizcə necədir? Necə bazarlıq edəmişəm? 130 manata azdımı, çoxdumu? Bunu almışam mən. Deməli, bu ballı badəmli, krokanlı, sütlü çikolatadır. Ülkərin keçən dəfə mən şokoladını almışdım. Bütün şokoladın, o qəşəng idi. Bunu da dedim sizinlə bir yerə dadına baxın. Hardan aldığımı, neçə aldığımı videonun aşağısında yazacağım. Oyda, iyi, çox qəşəngdir. Keyfiyyətli, deməli, şokoladdan istifadə edirlər. Əladır. Bu bilsiz nədir? Bu hinduşka supudur. Bax, belə hinduşkanın parçaları var içərisində. Necə qəşəngdir. Oy, göstərə bilmirəm. Kartoşka var, kök var, belə. Oy da, nə gözəldir. Sizə sağlıq, biraz xəstələnmişəm. Ancaq su bitirəm. Vallahi əziyyət çəkib qazan su pişirmək ehtiyacı yoxdur. Onu su uşaqlar yemirlər. 4 manat verirsən, alırsan, evdə yeyirsən. Özü demişəm ki, sizi göndərim, qaynar göndərmə. Hə, başım belə. Damağım yanacaq yenə. Qaldı ki, kartof soğanı. Mən kartof soğanı ilə alıram. Qoyuram balkona, balkonda qalır. Meşoxda almışamsa, meşoxda qalır. Salafanda almışamsa, salafanda. Necə qəşəngdir. Mən təmizləyici vasitələri böyük alıram. Məsəl üçün, çox böyük bir dənə şey almışam. Duru yağ, belə böyük. Yağ yox, duru sabun. Qabları seçib onu işlədirəm. Məsəl üçün, Fairy'nin böyüyünü alıram.
Qab yuma gelidir. Qab yuma geli. Paraşok da böyük alıram. Şampun da böyük alıram. Mən gündəlik aldığım produktlar tez xarab olan məhsullardır. Kartof soğan da böyük alıram. İnci deyir ki, adım şanmışdır, xəbərim yox imiş. Mən də boynum Allahından balacadır, boynum yoxdur da. Biraz da belə oturmuşam, bura şeydir də, yəni çökəkdir. Bu saatı ilk dəfə də hazırlayırdım belə. Bir də bu kartuşkanın rəngi bilsiz niyə belədir? Çünki yadınızdadırsa kartoşka üçün priprav almışdım. Ona görə. Ondan biraz vurdum. Çok qəşəngdir. Əsas odur ki, İnci də sevir. Həm bu qırmızını oxudu, həm lobyanı, həm də hamısında, yəni nə eləmişəmsə salatın hamısını sevir. Hə, hamısını sevirsən də, hə? Bu priprava desə demədi, hamısını bəyəndi. Sevmem, yiyebilirim. Sadece yiyebilirim ama sevmem. Nə sevmirsən? Qırmızını oxudu. Yiyə bilirsən, sən də mən sevirsən. Yiyebilirim ama dalı sevmem. Ben çok sevdiğim meyveleri. Teşekkür ederim. Ama yine yerim. Başda bunu siz nə etmək olar? Şeyini alarsan paçkada. Sonra onu isladıb, qaynadıb atasan maracıqya. Yoxsa belə baham elə gəlir. Belə. Haqlısan, yəni mən pofigist insanım. Yəni pofigist insana bilsən necə olurlar? Bezən deyil də yəni o. Yəni çox şey bezən almırlar. Mən bunu hamıya məsləhət bilərdim. Pofigist biri olmağıma baxmayaraq. Məsələn, mənim də ürəyimə saldığım dərdlərim var. Məsələn, indi hava günəşlidir, mən çıxıb gəzmək istəyirəm. Amma Hacıqabulda gəzəcək heç yer yoxdur. Şirvana getmək üçün də pul lazımdır. Ona görə də dərdim böyüdür, yəni. Bakıya getmək üçün başa milyon lazımdır. Keçən dəfə elədiklərimi bəyənmədiniz. İndi bu cür elədiyimi deyirəm sizə. Görün indi bu işdir ya yox. Deyəcəklər yenə kartuşkanı yandırıb. Valla yanmıyorum, çox qısa prosta. Evdə bir iki gündür su gəlmirdi. Mən də elə bilirəm ki, bütün qonşularda gəlmir. Bugün bir dənə qonşu ilə əlaqə saxladım. Yox, bizdə gəlir. Zəng gəlmişəm su idarəsinə. Orada mənə bir dənə nömrə veriblər. Həmin nömrəyə danışmışam. Hamısı kişilərdir.
Demişəm dərdim belədə su gəlmir. Kartda pul var gəlmir. Usta gəlib düzəldib. Sizcə bu işdi, iş deyil. Mən indi çayı dəmləyim, dəmləməyim.